Herkese salam dostlar, videoma ve kanalıma hoş geldiniz. Her biriniz bilirəm, məndən vlog gözləyirsiniz. Vloglar axır vaxtlar çox gecikdirirəm. Çünki buna səbəb olaraq da işimin çox olmasıdır. Çünki zaman ayıra bilmirəm YouTube'a, çünki YouTube çox vaxt aparır ümumiyyətcə. Yəni də zaman apardığı üçün mən YouTube üçün tez-tez videolar eləyə bilmirəm. Ən əsas indi hal-hazırda mən havalimanındayım. Gedirəm İstanbul'a, ama çok sevinçliyim, çünkü İstanbul'a gitmeme göre sözsüz ki yok. Orada konserte gideceğim, o da sürprizdir, göstereceğim size. Bu kadar. Gedək görə inşallah sağ salamat çatım İstanbul'a. Görək nə edirik. Deməli uşaqlar, işdən evə necə gəlmişəm, ay Allah, tez tələsi vermişimi yığdım, düzəltdim, düz gecədən qoymuşdum, prosto yarım yamalaq şeylərimi də düzəltdim, həll elədim, acından ölürdüm, mədəm sıyrılırdı, heç nə yeməmişdim bugün, necə burada yedimsə vəhşi kimi burada. Ölürdüm acından, neynə məliyəm, əsas qarnımdır. Deməli, mənim başıma daş samolyotda istədim şey, toyuqlu yemək, bir də var idi ətli, bu ətdən. Toyuqlu keşke götürməzdim, çünki burada içində cem var, nəsə cem deyirəm, turşulu, nə bilim, nəsə belə bir şey. Cem, nədir bu? Soğuz. Soğan var içində, mən də onu xoşlamıram. Önümüzdə oturan bir dənə sərnişin öz ətini verdi mənə ki, ala sən ye. Hələ onda da toyuğuydu, dedim mən toyuğu xoşlamıram, ət dəyişdi, elədi, verdi mənə. Yəni özününki toyuğu dəyişdi ətə, verdi mənə. Yiyəcəm, yiyəcəm. Məncə bu daha yaxşıdır, ətdi, burada da vermişil. Evdə tez-tez bundan qızardıb yiyirəm, bu vermişildən. Hər kəsə salam dostlar. Deməli, Türkiyəyə gəlməyimizin ikinci günündəyik. Amma hələ heç vlog çəkməmişim, çünki vlogluq yerlərə getməmişik. Başqa işlərimiz var, onları görürük. İnşallah konsertə gedəndə orada çəkilişlərimi falan eləyəcəm. İndi gəlmişik hal-hazırda Taksimdəyik. Dostumla gəlmişik. Deyirəm ki, sağ olun, partladı belə məsələlər yaxşıdır. Qalaram böyrü üstə. Deyirəm, heç olmaz da qalxarıq göyün 5-ci qatına, düşərik yerə. Əllə tutarıq, bərabər qalxaq. FIFA topu kimi yuxarı, küçüyə aşağı. Allah uzaq eləsin. Bizə lazım idi, soxmuşuq özümüzü bura. İnşallah ki, işin olmaz. Bir daha salam. İndi artıq gecədir, yağış yağır burada. Baxın, nə maraqlı işıqdan görüm, görsənir. Hə, görsənir, ha, yaman görsənir. Nəsə, bu vlogum hətələn pətələndi. Oradan, buradan, biraz oradan, biraz buradan. İndi gəlmişəm. Deməli, biz burada indi hal-hazırda qonaq gəlmişik. Qalırdım neçə gündür Səmragildə. Oxşum, indi gəlmişəm dostum Kamranın yanına. Kamran da belə. Oxşum, başına iş açıbdır. Bir həftədir, 5 gündür barmağını zədəliyib. Heç nə, indi gecənin bir vədəsində əli stola dəydi. Ağrısı başladı, barmağı lap şişdi. Barmağı göstər. Nasıl, orta barmağım? Hə, bu barmağı. Bu barmağı, baxın, şişib gedir indi gecənin bir vədəsində şeyə. Saat neçədir? 3-ün, 4-ün yarısı. 4-ün yarısıdır, gedirik şeyə. Ay, belə şığa niyə deyəm buram mən? Necə gözələm, ilahi, pərverdikara. Oşum, saat 4-də işləyib, biz gedirik şeyə. 4-də işləyib, hə? 4 olur. 4 olur saat. Biz indi gedirik həkimə. Görək, taksi gözləyirik. Çölə çıxdıq ki, yağış yağır, bəhbətlə. Nə gözəldi amma. Gəldi taksi. Taksi gəldi, dayan görə başımızdan oyun gəlir. Ya Allah, yemədə et, qaçaq. Məncə bir şey yoxdur, ciddi. Xoşum, gecənin bir vədəsində balabı Kamran başımıza oynaşır. Heç nə, nə dedi, axır ki, heç nə. Deyir ki, prosto incitmisən, ağrı verib, belə bir problem yoxdur, rəngin elədilər falan, zırt bırt, heç nə. Ağrın keçməsə şey eləyəcəksən, nəsə, hə? Nəsə eləyəcək, doxşum. Ortopediyə gələcək ağrısı olsa. Amma rəngində baxdı, heç bir şey yoxdur, yağış necə yağır. Gönü güzel yağır, uşaqlar yağır. Bəh, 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 bəh. Herkese bir daha salam dostlar. Bu vlogda çoxlu salamlayacağım sizi. Çünkü bu vlogu aram aram çekirəm. Bir gün belə, bir gün belə. Değişirəm də, değişirəm də. Keyfime göre değişirəm. Oxşum, gedirik axır ki, bugün konsert günüdür. Yəqin ki, aranızda təxmin eləyənlər var ki,
Kimin konserti olar? Ay Kamran. Kamran da buradadır. Durub yuxudan. Gedirik. Durub yuxudan dedi, sağ ucun içi. Ay bala, dörddü. Dörddü. Hələ saçın zadını kəsdirdi Kamran. Oğuşum, gedirik konsertə. Elə həyəcanlıyam Ay Kamran. Prostu göstərmirəm, amma çox həyəcanlıyam. Hədsiz. Amma aranızda yəqin təxmin edənlər var ki, kimin konsertinə gedirəm. Mən başqa kimin konsertinə gedə bilərəm. Bir dənə adamı sevirəm, o da oldu. İnşallah gedək konsert yerinə çatsaq. Vapurla gedəcəyik bu arada. İlk dəfə vapura minəcəm. Vapurla gedəcəyik. Gedək görə başıma nə gəlir. Ay Allah, ölürəm bu podiumları, enişləri, yoxuşları çıxıb düşməkdən öldüm dayı. Çocuklar, artıq mindik vapurumuza. Gedirik qarşı tərəfə, keçirik Asya tərəfə. Vapurumuz artıq xodlanıb. Gedirik dənizin üstündən. Gedirəm. Gəlirəm canım, gəlirəm aşkımı görməyə, nəfəsimi görməyə. Çox həyəcanlıyam uşaqlar, çox... Ay Allah, markaya bax. Kamranito. Nəhəbə? Heç nə, gedirəm də Kamran, çox həyəcanlıyam. Həyəcan məni götürüb, götürüb ölürəm həyəcanla. İnşallah konsert məkanında çəkilişimizi davam edəyərik. Az qəşək oturmuşam, ayağımı uzatmışam, çıxartmışam məqqablarımı, ya Allah, ya mədəd. Mənim nə vecmədi. Bu da qız qüləsi uşaqlar. Bizdəki daha qəşəkdir, amma qız qalası. Bu da Kamranito. Gedir. Yenilənə-yenilənə gedirəm, yenilənə-yenilənə. Uşaqlar, artıq konsert məkanımıza gəlib çatmışıq. Çoxdandır sizə dediyim sürprizim mənim, təbii ki də kim ola bilər, göksəkdən başqası ola bilməz. İnanırsınız, həyəcandan ölürəm, tir-tir-tir-tirirəm, səsində yəqin hamısı işdir, işdir, nə? Buz bağlamışam, həyəcandan bilmirəm nə danışıram. Axır ki, o qədər tez gəlmişəm ki, konsert məkanına. Ki, gəlim, tez bazar edin özümə, yaxşı yer tutum, özümə soğum, hələ heç kim gəlməyib. Jumən gəlmişəm, baxın. Prova. Prova gedir. Mən ucu gəlmişim aşkımı görməyə. Ay Allah, sən hamının arzusunu yerinə yetir. Ürəyimi görürüm. Amma bu ikinci görüşümüzdür. İlk dəfə 2007-dən fanatıyam. 2007-ci ildən. 19-cu ildə görüşmüşdük 2019-da. Bu da indi 2022. İnşallah görəcəm, qucaqlayacaq, öpəcəm aşkımı. Yeah.
gün batıyor. Benimle söyler misiniz? Acıyor. Yeah.
merhaba. Hoş geldin. Çok sağ olun. Ne güzel. Çok mutlu oldum sizi gördüğüm için. Yıllardır tanıyor gibiyim. Ben de çok evet. mutlu oldum. Kulisimizdesin. Sizi nasıl sevdiğimi biliyorsunuz. Ay canım benim. Burada da herkes biliyor. Güzel geldin. İnşallah Bakü'ye bekliyoruz sizi. Geleceğim. İnşallah. Geleceğim. İnşallah. Bana orada makyaj yapacaksın. İnşallah yapacağım. Siz zaten kendinizden güzelsiniz. Çok sağ olun. Sen sağ ol. İstanbul vlogunun 4. gününden bir daha amya salam. Dünen konserden sonra çekiliş elemedim çünkü yorgun uyuduk çok. Bugünlerde Kamran'la gidirik İstinye Park'a alışveriş merkezine. Burada böyle bir alışveriş merkezi var. Oturmuşuz çölde. Böyle metronun başında. Hara gidirik taksiyle gidirik ama Kamran hiç olmasa bilmeyen metroyu da bindim. Metroyu da bineyim, gezeyim, dolaşayım. Şehirde de bütün günü maşınla, burada da maşınla. Adamın ürəyini sıkılır. Adam istiyor fərqlilik. Konsert çok maraqlı, çok eğlenceli geçti, çok çok çok. O kadar oynadık. Kamran ters su içindeydi. Kamran ters su içindeydi. İstiydi ama. He? İstiydi, yandırmışdılar. He, istiydi ora. Hem de adam oynuyor, eləyirdi ya, hərəkətli olur diye pişirdi adam. Evet. Öyle uşaqlardı. Axır ki görüşdüm ürəyimle de, şeklimi de indi koyacağım buraya, bakarsınız buralarda. Bir yere koyaram, bakarsınız. Böyle uşaqla görək, molda biraz fırlana görək başımıza ne gəlir. Metromuz da geldi. Oturdum sırası. Yerini tuttum. Hemen otur da. Gezirəm, gezirəm metrolarda, orada, burada, yerdəyəm, gördəyəm. Her yerdəyəm. Dedir oturuyorum. Ay valla oturup kalmışım metroda. Senin de düşmeye lazımdı. Gelmişim buraya, su alacağım. Geçen üç tane dilim var. Ya Allah emanet, bak ya. Atma bakla. Bir, ya Allah emanet. İki, bu da üç. Ben seçtim 17'nin önüne. 17. Su. Hadi düşür, düşür. Ay Allah'ım boysan. Hadi Allah, sonra para olarak alabilir. Bana verilmiş. Aparan var, hep oturan. Uyama gider abi. Birinci sınıf sağlar. Birinci sınıf. Hamidiye. Az Hamidiye. Yaman. Yaşlı ama yok, naziydi. İnce, kaslı. Aslında. Çocuklar, bu da İstinye Park'ın, yani Türkiye'nin en büyük alışveriş merkezlerinden biriydi burada. Onun çöl hissesidir bu böyle. Burada restoranlar var, brand mağazalar falan var. Yani bilmeyenler için deyirəm, görmeyenler için göstereceğim. Buradan girmeliydi sen. O taraftan, ha gidi. Dostlar, demeli en yukarı mertebeden kalktım ki, size böyle tam gösterebilirim buranı. Çok büyüdü. Ne istesez, ne arasaz, hamısı burada var. Taparsız yani. Gerek yaxşı neyin olsun, mani manin olsun ki gelip burada alışveriş eləyəsən. Bu da o birisi hissəsidir. Yani ora tam başka tərəfdir, yumru mərkəz. Burası başka bir bölümüdür. Yeni ilə uca bura hazırlaşıb. Yəqin bizim mollarda da uca hazırlaşıblar yeni ilə. Mən bu mola gələm, bu mağazaya girməyəm günahlılar. Mən bunun fanatıyam. Vətən Bodybox. Görüm yeni il kolleksiyası. Ay Allah, yeni il kolleksiyası gəlib. Cam Ronaldo. Ay Allah, ay Allah. Gör necə bəxtimə bax, yeni il vaxtı gəlmişəm uşaqlar. Bu ancaq, bak, bu markanın bu seriyası ancaq yeni ildə çıxır. Vanilla Bin Noel. Yani eğer koklamak şansınız varsa bu inanılmaz öyle üreyim gelir bunun için. Elimden geçtiğiniz kokuyor zaten. Şu an. Parfüm. Parfüm vurmağa ihtiyacı yoktu. Uşaqlar, aldıklarımı aldım. Bakın böyle. Ben size göstereyim. Bakın bunları aldım. Bu yeni il kolleksiyası en çok aldım. Çünkü yeni il kolleksiyasını çok sevirəm. Onlar yani ilde bir defa olur. Yani uşaqlar, bildiğiniz bura bir cennetdir. Bakın böyle araldığımı da göstereyim. Cennet, el skrabları, bədən spreyleri, bədən skrabları. Yani bir yarım saatten çoxdur ki bu mağazadayım, 40 dakikadır. Ürəyim gedir. Burada da test eləyə bilərsiniz. Bu da mən. Test eləyib baxa bilərsiniz. Burada da test elədim, qəşəng skrabları falan. Bəxtimə şanslıyam heç olmasa. Ki yeni il kolleksiyasını gördüm. Bu da yeni il kolleksiyası olan, baxın buydu. Aldım bunları, indi sizə göstərərəm nələr almışam. Yeməklərimiz də gəldi. Bu da mola.
Bir oturaq bir tikə yiyək də, bir çıqqan zəqqumlanaq heç olmasa. Yer tapmaqdakı müşkül məsələdir burada. Uşaqlar, indi də axşamdır, o birisi padruqalarla görüşmüşük. Üzbəyüzdə oturanı göstərə bilmərəm, çünki o sevmir kameranı. Yəni ki, indi oxşum, axşam padruqalarla görüşmüşəm, amma Türkiyəyə gələndə ilk dəfə, iki gün, ilk dəfə deyəndə, yəni bu gəlişimdə Səmragildə qalmışam. Səmra da bilirsiniz, köçüb Türkiyəyə, bu da midye yiyir. Bu padruqam da ölür midye üçün, amma üzünü göstərə bilmərəm. Necədir, tatlıdır? Midye ilə atılın yiyin. Həyatdır da. İndi mən də test eləyəcəm, bir baxım görüm necədir. Bunu da bizə ikram elədilər ki, Azeri olduğunuz üçün. Görək. Ya Allah, ya mədəd. Test eləyim, görüm nə olan şeydir bu. Çox tatlıdır da, yəni. Hey. Niyə axı, niyə? Bir dənə. Hey. Baxın, burada gəlsəz, İbrahim var, midye dolma, adı bilmirəm, midye dolma. Deyir ki, sizin de şəhərdən qaziniz var idi. Evet, evet. Qaziniz, onu deyir, mən işə aldım. Burada deyir, çalışırdı deyir, onu deyir, mən işə aldım, sağ olsun. Çox sağ olsun, Allah razı olsun. Soner abi. Çox sağ olun. Bye. Gəlmişik, belə bir yerdir. Buraları gəzişirik. Səmoşla falan, canım Səmoş. Nara gedəcəyik Səmra? Gözəl görsənirsən, həmşəyə kimi. Otur, yemək yer yox. Gəl, oturacaq yer var, terasim var, ayrı sandım var. Terasim var, arkada da yukarıda. Hə, bura gələk deyir, şo eləyir, şodur, şodur bura. Şodur, görək də. Nə var? Qız, sulacaq yer var. Bakın, burada yukarıda oturmalı yapar. Ya, burada sandım var. Varlarıdır, varlarıdır. Gəlib çıxmışıq düz körpünün yanına. Burası da dəniz. Gəlin dəniz tərəfə gedək də, yox. Baxaq dənizə. Heç görməmişik axı dəniz. Nə qədər adamlar var, nə qədər adamlar var. Ay, nə maraqlı, gəmi gedir. Amma orada anlatılıyor. Əgər daha öncə vahiməlidir dəniz belə. Sonra görsən ki, dərindir. Ne güzel görsənirəm sağ ışıqda. Yani bir de her ışıqda güzel görsənirəm, o başka. Səmra yiyir, lümbüllədir. Bura gələn ancaq yemək yer. Lümbüllədirsən. İştahın yaxşıdır maşallah. Amma arıq qalırsan, bəxtin gətirib. Baxın, belə burada Bünyaz adında oğlan. Burasının ismi nə gidiyor? Boğaz. Ortaköy sahil. Ortaköy, Boğaz evet. Değil. Boğaz tabii ki de. Boğaz, evet. Orta köy, orta köy sayılır ama bura. Evet, adı Bünyaz. Belə mahnılar ifa eləyir. Dedim çəkim sizə göstərim. Hoş geldiniz. Merhaba. Bakü'dən geldik. Selam deyin Bakü'ya. Evet, Azerbaycan. Bakü'ya selam olsun. Azerbaycan'a selam olsun. Çok sağ olun. Merhaba. O zaman Azerbaycan'a güzel bir... Azer şarkısı biliyor musunuz? Sarı gelin. Sarı gelini biliyorum ama ondan önce ben bir sürpriz yapayım. Tamam. Güzelim yürekten malıyam sana. Sen de gel özünü sok. Eşkisi ne zaman bak hele. Aha. Burnuna bak ya sağlamın. O da gelir ya gönlü kaçır yine gelir. Ne güzel sen ay Allah be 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 be. Araya bir şarkı gelecek şimdi. Erzurum çarşı pazar. Gelim ama. Çok sağ olun. Bravo! Az dayan görə yaz, şo eləyir. Dayan. Şo eləyir, az dayan görə şey eləyirlər. Sağ ol, çok sağ ol canım. Bizim mahnımızdır o, Azərbaycan mahnısıdır. Bilirsiniz onu? Ertuğrul Bey. Ay Ertuğrul. Az qoyaram. Beni burada arama anne.
Çok zor. Ya, sağ olun. Gelin hadi görmürsün Allah. Gel ekle yaz olsun pul vermem şey. Semra pul vermem şey. Ekle olsun da. Sağ olun. Çok sağ ol. Sağ olun. Sağ olun. Az hele böyle öpürler. Az diyen görün. Bəxtim açılıb. Diyen görün. Az bəxtim açılıb. Öpürler hele böyle öpüşte gönderirler. Demek ki gelmiş Ali Baba'ya bura. Göre burada ne yiyip içecek? Oturak haradaysa yağış yağır, yağış yağır. Havama güzeldi, elə təmizdi, elə güzeldi. Oturak bu Ali Baba'da. Demek ki gelmişik Ali Baba'ya uşaqlar. Baxın nəzi neymətlər. Oğlana deyirəm ki, bir iki alana bir kampanya yoxdur. İndirim yox. Onda bəxtimiz gətirmədi. Heç olmasa bir şey verərdin, hədiyə. Hədiyə də yox mu? Amma biz saytda öyle gördük. Bakıdan geldik, qonağıq. Yoxdur hədiyə ay Səmra, ne yiyək? Ay uşaqlar. Yiyək bunlardan görək necədir, nəzi neymətlərdən. Görək künəfə necədir, ədadına baxmamışam. Her şey, her şeyi yığdın ama pulumuz yoktu. Necə verəcəyik pulu? Muz, var, muz orada. Pul, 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 muz yok, pul. Yok. Para, paramız yok. Görək, görək ne olur, başımıza ne gelir. Çok sağ ol. Afiyet olsun ama pulumuz yok da. Mənə yuxarı qalxan yoxdur böyle değil. Məncə yuxarı. Ay uşaqlar restoranda yedi içdi. Qiymətlər bahaydı. Şikayet edirdim. Səmra bir dənə özünə mandalin götürdü. Mənə də bir dənə banan hədiyə verdilər. Bu yolla yeyə gedirəm. Banan, banandır. Banan oyan. Bu kız şairdir də. Kız şairədir də. Görək başımıza nə gəlir ay uşaqlar. Hamı da baxır. Dəyin görək. Görək başımıza nə gəlir. Dünyanı vurarsan məni. Bir bura qalmışdı. Burada gəldik çıxdıq deyən görək çırağana. Bunu da mənə hədiyə elədilər canım. Sorma konfet. Sorma konfet. Markettə. Neyim? Hər şeydən bir şey qırpıram. Deyir donuzdan bir tüy də qənimətdir. Ospu kimdir dayan görək. Ay Səmra nə gözəldir. Novogodni gəlib uca bura. Dayan görək. Açıqlara baxaq dayan gəlin baxaq. Asbah olar az burada yaman qoyar bizi. Çırağan çırağan çırağımızı söndürər. Yaman qoyar bizi. Bunu Ulu Dağda zaten istifadə edirlər. Qarda zaten. Hə bunlar şeydir dekorativli. Az yox şeydir. Qucu. Christian Dior falan. Az bunlar qırıb götürər dadan. Bəh, şaşıblara bax. Ay uşaqlar, palmalara bax. Bəh. Səmra demişlər, bir Sultan Süleyman qapısıdır bura. Buradan boğaz görsənir, bəh deyib daha. Bu da atelləri falan. Nə gözəldir binaları. Az quş uçar bu vaxtı. Niqvari, elə bir video çəkməyə gəlmişik de oradan. Orada nə o məscid, o nə məscid? Hansı? Sultan Ahmet deyil, hə? Oraya yox, yaxında deyirsən. Gəmi gedir az indi də, deyə o daha gedir. Elə sultansa sultan olacaq. Ara, sultan gələcək. Yox, yuxarıda gedir, yolda var. Yeni yol kası sadda qurulub, az burada re. Ne gözəldi, ne gözəldi. Bura. Bəh. Ay uşaqlar, gecənin yarısıdır, qalmışam küçələrdə. Bir dənə taksi tapmaq olmur, bir dənə inli cinli yoxdur bana. Ay başqa dönüm, taksilər dayanmır. Bu nə müsibətdir, bu nə daz, bu nə daz. Dayan görüm, az qalmışam küçələrdə. Məfa sonuma, neyim? Görüm, taksi gəlir. Bəlkə saxlatdım, dayan, əl eləyim. Burada oğlandan soruşdum, deyirəm ki, ay bala, burada bu vaxtda taksi dayanmır. Deyir, yo deyir, yürüyün deyir. Üzü qabağa, Beşiktaş tərəfə, oradan deyir, bəlkə bula bilirsiniz. Buradan deyir, genelliklə taksilər durmur. Heç sağ durmasınlar. Gözləri çıxmışlar, gecənin bu vaxtı çıxmışam küçələrə. Nə lazımdır, apar başımı kəsərlər. Ya Allah, ya mədəd. Dedim də, gedim görüm, ha, oğlular kimdir? Burada da futbol udur, nə olub, nə olubsa, nə olmayıbsa. Hamısı fitdiyə gedirlər maşınla. Signal, bip, bayraqsa qaldırıblar. Arası udub. Gedim də, gedim görüm, başıma nə gəlir, ay uşaqlar. Uşaqlar, yalan olmasın, haradasa 3-4 saat ki mən küçələrdə qalmışam orada, ay Allah. Bir dənə taksi yoxdur. Yazıq Kamran mənə dedi ki, Seymur getmə. Bu vaxtda taksi olmur. Səmoşgil məni necə çıxartdısa falan. Söyə-söyə qalmışam onları. Ucuz uşaqlar. Yəni bildiyin Kamran çöllərdəydim də. Mən səni dedim. Yəni uşaqlar bir taksi tapmaq bu qədər mi çətin olar? Bu qədər mi çətin olar? Yəni belə bir şey yoxdur. Belə bir şey yoxdur. Öldüm. 35 yıl
Sülenirdim de bildiğin küçeler sönüm dedi. Vay ben çöllerde kaldım. Bütün küçenin graflarda adamlar doludu. Hamı taksi eləyir, taksi eləyir. Qolum qırıldı, ayağım qırıldı. Neyse, olsun danışmaq istəmirəm. Yəni 3 saat, 4 saat mən çöllərdə qalmışam. Bugün sizə aldığım bu Bath & Body Works'un məhsullarını göstərmək istəyirəm. Orada düzdür sizə belə şifayə olaraq bildirdim. İstəyirəm belə də sizə yəni, tam ətraflı məlumat verim. Bu markanın bütün məhsullarını mən sevirəm. Neçə illər ki, amma neçə il olar? Bir 8, 9, 10 il, 10 il daşı. Makda biz işləyən dövrdən, hə? Gəlməmişdən qabaq, neçə 10 ildən də çoxdur o şey. 11 il, 11-12 ildir ki, bax, mən bu markanı tanıyıram. İnanılmaz gözəl markadır. Deməli, burada satılır bədən kremləri, bədən spreyləri, nə bilim, hər bir şey yəni var da ev üçün lazım. Şamları var, çox möhtəşəm. Bunun biri neçə idi? Sprey 356 TL, 356 TL idi spreyi. Bunun spreyləri də var belə, sprey, bədən spreyləri. Yəni, bunların iyisi, yəni bunu vurdunsa parfüma ehtiyacın yoxdur. Elə kremini vurursan, bunu da spreyin üstündən vurursan, yəni gün boyu sənə hamı neynir, iltifat eləyir, yəni şey eləyir, neynir, nədir deyirlə bizim dildə, onu da unutdum. Kompliment. Hə, kompliment eləyirlər ki, yəni bu nə iyidir, sən vurmursan, dəhşət. Bunun iyisi nəyə bənziyir, onu sizə deyim. Bu niyə belə qayıqan bura girdənmişdi. Bildiyiniz keks. Adı da nədir? Vanilla Bin Noel. Vanilla Bin Noel, yəni bu ancaq yeni ildə çıxır. Yeni il ərəfələrində və tez qutarır. Yəni tez bir zamanda bu qutarır. Ən çox yəni, satılan iyisidir bu. Bunu yəni əgər şansınız varsa mütləq alın, test edin. Çox, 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 çox gözəldir. Ümumiyyətcə orada bütün parfüm spreylərin, kremlərin iyi gözəldir. Hamısı belə bahalı parfüm iyi gəlir onlardan. Yəni bunun iyisi də başqa bir yəni aləmdir. Bir dənə bu bundan çünki məndə bunlardan evdə çoxdur. Bu iyidən də məndə yəni Vanilla Bin Noel-dən arasa bir-iki dənə spreyi olmalıdır evdə. Bir dənə də aldım yedək olaraq qalsın. Bir dənə belə bir kremini aldım. Yəni çiməndən sonra belə də gündəlik olaraq mən dirsəklərimə falan yəni çox istifadə edirəm krem. Üzüm yağlıdır amma bədənim ona baxanda biraz qurudur. Bu formasında kremlərini almamışdım. Bu formasında. Bunların hamısının kıstası Vanilla Bin Noel'dir. Görün ben bunu ne kadar sevirəmsə, yani bunun almayacak bak bu iyidən almışam. Göstərim sizə. İki dənə spreyi, bir dənə belə kremini almışam bu formada. İki dənə bak bu formada kremini aldım. Yani çok çok gözəldir. Aa unuttum bir dənə yok iki dənə almıştım spreyini. Sprey iki dənədir. Bir də krem də baxın bu şəkildə də aldım belə. Bu dedi ki daha yoğundur, düzdür. Daha çox nəmləndirir. Bu butter gibi, yəni belə Bath & Body Works, yəni butter krem. Yəni bu 24 saat daha çox yoğun nəmləndiricidir. 2 qutu bundan aldım. 2 bu spreyindən göstərdim. Bir dənə də bu formasını da aldım. Bir də orada yeni bir iyi çıxmışdı. Qıza dedim ki, yeni nə var? Yəni çünki mən tez-tez görmürəm də. Bunları, bu marka çünki bizdə olmadığı üçün. Fire... Nə? Fire Tail? Fair Tales. Belə bir iyidir. Bu da belə çiçəklidir. Amma parfümlü belə çox qəşən yəni iyisi də var bunun. Çox, çox. Bunu da istifadə elədim. Bir-iki dəfə fısqırtdım. Üstümə ki, bir gözəlliyi gəlsin. Yəni şansınız varsa mütləq Bath & Body Works-a gedin. Orada gözəl yəni məhsullar var. Bu vlogun əsas məqsədi konsert idi. Göksel'in konsertinə gəlməyim idi. Vlogum da təbii ki onlar ibarət idi, amma çalışdığım qədər ətraflı çəkdim sizlər üçün. Bir videonun da sonuna gəldim. Əgər videomu bəyəndinizsə, bəyənmək. Ağzınız nədir ümumiyyətcə bəyənməyəsiniz? Bu cür sizin üçün gəzmişəm, dolanmışam. Doğrudan, ağzınız nədir bəyənməyəsiniz? Videomu like edirsiniz, qəşək sözlərinizdən yazırsınız. Allah otları var aranızda, 1-2 nəfər, 3 nəfər var. Bir kameran, bir 3-5 nəfər var. Onlar Allah otlarıdır. Ağızlarını gəzib altalayaram. Ağızlarına gələn yazanlar olur. Səsim tutulub çöldə belə həyəcandan qalmaqdan ki, var, qaldım çöldə. Videomu bəyənin, like eləyin. Növbəti videolarda görüşün. Yəqin ki, vlog 2 də olar. Yəqin ki, görək. Bir videonun da sonuna gəldi. Növbəti videolarda görüşün. Hələlik, sağ olun. Bu yadımdan çıxmışdı. Bunu da sizə deyim. Deməli, taksi gözləyirəm uşaqlar. 4-5 saat deyim də gözləyirəm taksi. Ay, bala, bir dənə kişi gəl arxadan. Mənəbalar üçün dedim. Mənəbalar bir də gördüm. Dazavoy bir dənə kişi arıq eləcər. Belə angut kimi. Deyir, amma mərhabalar, deyir, bəs taksi alıyorsun. Deyirəm, evet, bu idi millət qabdır, amma bu niyə gəlməyə deyir. Gedək-gedək yaxınlaşaq, görəm nə motosiklet. Dedim, adı düz əməlli yolunu gəzə bilmirəm mən, dedim. Motosikletdə mən nəşə qorxuram motosikletdən.
Azdır elədim, nətər. Yəni dirənib ki, yox deyir. 10 kilometre gedəkdir bir damcı. 10 metrede gidip bak deyir, korkusu yoksa dedim, yok istemiyorum, yavaş deyir kullanacağım dedim, yok istemiyorum, gelemem dedim, korkuram. 50 defa dedim, sonra çıktı getdi, o maşına mindi çıktı getdi, belki de başıma kulağı kesici işlerinden laylar laylayıp başıma kesiciydi, korkuram, ne bileyim benim aradı, kimdi, neçidi. O gördü ki, böyle saf, məsum uşağam, dedi, parım uşaqdı, başın qatım, olmaz dedim, yuyu gidemem, ne gözüm, ya deyir ülkedeyim, demirəm. Hə, getmədim, az yuva azdır elədim, daza boy kişinin, neyim lazımdır? Kaftar, iyi bəcər, kaftar dur, cavan idi, göy göz korkulu. Yürü, rədd elədim, istəmədim. Dedim, lazımdır, o belə.